Təzə evləndiyiniz vaxtlarda nərmə-nazik, gülümsəyən, utancaq, utandığından gözlərinin içinə baxa bilməyən bir qız idi. Və indi səni eşitsin deyə hər gün qışqırırsan, hər gün ağlayırsan. Sən nə qədər bağırırsan bağır, onun qulaqları eyni qədər kardır. Davalarınızın məzmunu dəyişir, sən deyingən arvada dönüşürsən, amma əslində hər gün demək istədiyin şey eynidir. Daha gözlərini qaçırmırsan danışan. Düz gözünün içinə baxırsan. Bəlkə eşidər, bəlkə anlayar, nəyisə dəyişər deyə düz gözünün içinə baxırsan. Əvvəllər sən utandığından ona baxa bilmirdin. İndi o utanmazdı deyə baxmır. Bir kişi soyuduqca həyatı sorğulamağa başlayır qadın. Bir kişi eşitmirsə, səsi korlanır qadın. Neysə, sən özün hər şeyi bilirsən. Özünü korlamağa dəyməz, bilirsən. Eşitməyən bir adamı bu qədər bağıraraq danışmağa çalışmağındır. Hər gün başqası tutar deyə bu dünyada vaz keçə bilmədiyimiz nə qədər adamımız var.